Bildirilir ki, abunəçilərin geniş dolaqlı internetə artan tələbatını nəzərə alaraq tarif paketində sürəti 2.5 dəfə artıracaqlar və 15 avqust 2024-cü il tarixindən etibarən dəyişikliklər ediləcək. Abunəçilərə 100 megabit internet üçün 25 manat, 150 megabit üçün 30 manat, 250 megabit üçün isə 36 manat qiymət təklif ediləcək. Qeyd edilən qiymət dəyişiklikləri xüsusi güzəşt tariflərini, o cümlədən şəhid ailələri və müharibə əlilləri üçün güzəşli təşəkkür tarif paketini əhatə etməyəcək. Yəni, onlar daha ucuz qiymətə internetlə təmin olunacaqlar, yerdə qalanlar isə qısadaladığımız qiymətlərlə. Bəs ümumiyyətlə, Azərbaycanda mövcud internet sürəti fonunda qiymətlər ucuz idimi ki, bahalaşdı? Elə bu istiqamətdə suallarla İKT eksperti Elvin Abbasovla davam etdirəcəyik buraxılışımızı. Elvin bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir. Elvin bəy, Azərbaycanda internet niyə bahalaşdı sizcə? Əslində, Azərbaycanda internet bahalaşdı deyə bilmirik, çünki həm özəl provayderlar, həm də dövlət provayderlarının elan elədikləri tariflər ki, 30 gün sonra dəyişəcək olan bu tariflər əslində qiymət qalxışı deyil, paketlərin dəyişimini əhatə edir. Yəni ki, misal üçün insanlar 18 manat internetə pul ödəyirdilər və 40 megabit internet əldə edirdilər. Bu 1 megabit üzərindən hardasa 45 qəpik edir. Amma bir aydan sonraki ən aşağı paket olacaq 25 manat və 100 megabiti əhatə edəcək. Bu da o deməkdir ki, 1 megabit internetə biz ödəyəcəyik 25 qəpi ödəyir. Ümumilikdə internet megabit başına olan qiyməti aşağı düşür, amma ki, aşağı paketlər, aşağı limitli paketlər ləğv olacaq və bunun əvəzinə yeni, yuxarı limitli, daha böyük paketlər əhatə olunacaq. Bu istiqamətdə bir bir tənzimləmə olacaq. Amma bu niyə baş verdi? Ümumiyyətlə, totaldə, nəticədə vətəndaş daha çox ödəyəcək. Yuxarı limitli paketlər nəyə lazım idi? Bu sual ola bilər, bəli. Çünki dünyada sürətli internet deyəndə bir anlayış var. Ümumi bir standart var ki, Azərbaycan da bu tendensiyaya uyğunlaşmağa çalışır və məlumdur ki, Azərbaycan bir neçə ildir ki, ümumi ölkənin ən ucqar rayon və kəndlərini əhatə etməklə yenidən bərpa infrastruktur dəyişikliyi gedir internet infrastrukturu üzərindən. Və bunu xarici investisiyalar yox, beynəlxalq təşkilatların qrantları yox, ölkədə özəl və dövlət provayderlarının öz hesabına bu infrastruktur dəyişimi baş verir. Onlar IGS texnologiyalarını geniş dolaqlı GPON texnologiyaları ilə əvəz edirlər. Bu, öz özündə böyük bir investisiyadır onlar üçün və bunlar təbii ki, bir gəlir məqsədli bir kompensasiyalardır. Yəni, Elvin bəy, əslində bilirsiniz nəyi bilmək istəyirəm? Onsuz da hər şey bahalaşıb insanların büdcəsinə hətta bir manat da təsir eləyir indi. Bu fonda olmazdımı ki, indiki sürət, indiki normalar da qalardı, insanlar özü seçim edərdi ki, kim istəsə 25 manatlığı alsın, kim istəsə 36 manatlığı, kim istəsə 10 manatlığı. Təbii ki, bunların hər birisi ola bilərdi. Bu, ümumi özəl və dövlət provayderların bir-birləri ilə olan həm rəqabət müstəvisidir, onlara olan tələblərdir. Azərbaycanda bilirsiniz ki, hər kəs deyir ki, internet zəifdir, şikayətlər var və texniki göstəricilər bilmədən, texniki olaraq mariflənmədən hər kəs ümumiyyətlə internetlə bağlı şikayətlər edir. Və bunları da təhlil edən bir baxırıq ki, texniki göstəricilərin bir çox məqamlar var ki, vətəndaş onları eşitmir və sadəcə ümumi şirkətlərdən danışır. Bu istiqamətdə yəqin ki, provayderlar tələbləri və reallıqları olaraq bu tənzimləmələri etdilər və bir ay öncədən elan etdilər bunu. Elvin bəy, mənim çox maraqlıdır. Bizə ən çox bölgələrdən şikayətlər gəlir ki, Wi-Fi-miz yoxdur, Wi-Fi çəkilmir bizə və yaxud da bəzilər də deyir ki, pulunu veririk, yenə sürət yoxdur da, bərbat gündədir. İndi bu, avqustun 15-dən sonra bu qərar, yəni tətbiq olunandan sonra qiymət dəyişikliyi, bu bölgələrdə kəndlərə də eyni qədər internet sürəti veriləcək, məsələn, 100 megabitdən söhbət gedir o pulun qarşılığında. İndi deyək ki, Bakıda bəlkə də biz o sürəti hiss eləyə biləcəyik. Bölgələrdə də
bu keyfiyyəti bölgə sakinləri hiss edə biləcəklərmi sizcə? Təbii ki, əgər insanlar keyfiyyətsiz bir şeyi fərqində olurlarsa, keyfiyyətli olanda və problemli olmayanda da fərqində olacaqlar. Mən çox primitiv bir nümunə vermək istəyirəm. Çox primitiv, hər kəsin anlaya biləcəyi. Baxırıq ki, geniş bir yoldur, amma tıxac var. O yolun qarşısında kiçik bir döngə qoyublar və o döngəyə görə yolda böyük bir tıxac var. Ümumi ölkə üzrə, Azərbaycan üzrə 92% geniş zolaqlı və çox yüksək limitli internetləri təmin edəcək bir infrastruktur var. Amma insanlar reallıqda ən aşağı paket seçirlər. Yəni, ölkədə o qüvvətli interneti təmin edəcək infrastruktur olduğu halda və ailədə 5 nəfər ailə təsərrüfatında YouTube-a baxır insanlar, canlı telefon görüşməsi edir və bir çox fəaliyyətlə məşğuldur. Texniki olaraq göstəricilərə baxılırmı ki, o alə təsərrüfatdakı istifadə etdikləri yeni texnologiyalar, platformalar, bax o aldıqları limitləri qarşılayırmı? Bu istiqamətdə bir çox texniki məsələlər var ki, insanlar sadəcə o öz əldə etdikləri internetin, misal üçün, miqyası ilə maraqlıdırlar, amma texniki göstəricilər, hal-hazırdakı web səhifələr, görüntü, konferansları, onlar hansı keyfiyyəti təsdiq edir? Sadəcə YouTube üzərindən biz baxsaq, 4K YouTube, əgər bir videoya izləmək istəyiriksə, hansı tələb var orada? Yəni, YouTube neçə megabit internetdə o 4K-nı bizə verə biləcək və izləyə biləcək? Bu kimi çox aspektlər var ki, texniki olaraq, məncə insanlar maariflənməlidir, bu qiymət artımının səbəbini fərqində olmalıdırlar və həmçinin də özəl provayderlar, dövlət provayderları, böyük investisiyaları edib Azərbaycanda güclü bir infrastruktur qruplar, internet infrastruktur qruplar və hal-hazırda 92% əhatə edir ümumi ölkə üzrə. Məncə, insanların daha yaxşı, daha sürətli internet istifadə etmək hüquqları var, sadəcə bir az maarifləndirmə əksikdir və bu qiymət artımı da həmçinin vaxtı qoyulan investisiyanın, görülən işlərin insanlara daha yaxşı təsir etməsini təmin edəcək. İnşallah. Bəs bütün ölkənin geniş zolaqlı internet şəbəkəsindən keçidi nə qədər vaxt aparar sizcə? Bundan sonra mövcud şikayətlər həll olunarmı? Hal-hazırda 92% layihə tamamlanıb, yəni Online Azərbaycan layihəsi ümumi ölkə, ən ucqar rayon və kəndləri əhatə etməklə 92% tamamlanıbdır və bu ilin sonuna 100% tamamlanması öhdəliyi nazirliyi üzərinə götürür. Elvin bəy, biz qısaca bir sual da verim. Dövlət provayderları qiyməti qaldırır da, özəl provayderları var, məsələn, adlarını çəkmirəm, indi reklam olmasın. Onlar da qiyməti qaldıracaqlar, bu dəqiqləşdirmək üçün soruşuram. Hər birisi, bəli, ayın 12-sində, hal-hazırdakı bu cari ayın 12-sində özəl provayderlar öz saytlarında elan vermişlər və qəzetlərində elan veriblər. Ayın 17-sində dövlət provayderları öz saytlarında və qəzetlərində elan veriblər ki, deməli, bütün provayderlər qiymətlə. Son olaraq bir sual da verəcəm. Bizə bəzi izləyicilər yazır ki, məsələn, bütün kəndə internet çəkiblər, sadəcə bizə çəkmirlər. Buna səbəb nə ola bilər sizcə ki, hər kənddə, haradasa bir qəsəbədə bir nəfərə internet çəkilməsin? Biz bir məna tapa bilmirik. Rayon və kəndlərdə internet infrastrukturunun qurulması paraleldə gedir. Bir rayon bitib, o birisindən keçmir. Burada müxtəlif dövlət və özəl provayderlar iş aparır. Bir rayonun ola bilsin ki, 85% ya bir kəndin ola bilsin ki, 10 küçəsindən 5 küçəsi hal-hazırda geniş zolaqlı internetə təmin olubdur. Digər ölkələrində hal-hazırda təmin olunmayıbdır. Bu ilin sonuna qədər bütün proseslərin tamamlanması gözlənilir. Yəni, hamıya çəkiləcək? Bəli. Çox təşəkkür edirik, var olasınız. Suallarımızı cavablandırdığınıza görə İKT eksperti Elvin Abbasov idi bizimlə birbaşa bağlantıda suallarımızı cavablandırdı. Yəni, deyir ki, əslində qiymətlər artmayıb, azalıb, sadəcə sürət artdığına görə bu proses baş verir. Amma yenə dediyim ki, məncə bu insanların öz ixtiyar, valla o 10 manatlıq aylığı ödəməyib, aylarla interneti bağlı qalan vətəndaşlar var kənd yerlərində, rayonlarda, bölgələrdə.
Yəni insanların büdcəsini nəzərə almaq əcəb eləyirsiniz. Hamı istəyir, mən də istəyirəm ki, telefonda donmasın internet. Bəzən adamın əsəbləri pozulur. Bir şeyə baxırsan 5 dəfə Wi-Fi söndürüb yandırırsan ki, bunu bir axırına çıxım görüm nə deyirdi, o videonun axırı nə oldu. Amma ki buna büdcəsi çatmayan insanlar da var. Sadəcə kimdənsə xəbər tutmaq məqsədi ilə o telefondan istifadə edir, o internetdən istifadə edir. Əlbəttə. Ona görə insanlara seçim tanınmalıdır deyə düşünürəm mən. Yenə də deyirəm, razılaşmaya bilərsiniz. Bir tamaşa mesajlara baxıram, nələr yazırlar. Hər şeyin qiyməti qalxıb, əmək haqqı və təqaüdlər qalxmır ki, qalxmır. Qalxanda da 5-10 manat yox. Təqaüdlərlə bağlı dedilər ki, noyabrda danışıqlara başlayacaqlar, müzakirələrə başlayacaqlar. Yəqin ki, noyabrda başlayan müzakirələrdə yanvara ancaq nəticə çıxar. Yanvar ayında artım gözləyirik. Belə başa düşdüm mən verilən açıqlamalar fonunda. Elə dedikdə biz noyabrda başlayacaqlar. Bəli.